Ölkə ərazisində xüsusi karantin rejimi elan olunduqdan dərhal sonra sosial təcrid qərarına məhəl qoymayanlara qarşı Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları reydlər keçirir. Zəhmət olmasa maksimum dərəcədə evdə olmağa çalışın. Nazirlər Kabinetinin qərarı var. Yəqin ki bilirsiniz. Yəni sizin yaş qrupunda olan insanların evdə olmağı həm özünə, həm ətrafındakı insanlara görə yəni elə olmalıdır. Artıq 10 günə yaxındır ki, Bakı şəhərində, xüsusilə ölkə ərazisində müvafiq göstərişə əsasən bir çox İAŞ obyektlərində biz onları məlumatlandırmışıq. İlk öncə saat 21:00-ə qədər, ondan sonra isə operativ qərargahın təyin elədiyi 09:00-dən 15:00-ədək onların işləməsi, onların nəzərlərinə çatılmış obyekt yerləri ilə profilaktik söhbətlər aparılmışdır. Həmçinin dünyada koronavirus pandemiyasının geniş yayılmasını nəzərə alaraq koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının qarşısını alınması, eləcə də onu törədə biləcəyi fəsadları əvvəlcədən qarşısını alınması məqsədilə xüsusilə 24 mart 2020-ci il saat 00:00-dən etibarən bildiyimiz kimi ölkə ərazisində karantin rejimi elan edilmişdir. Karantin rejimi elan edildikdən sonra şəxsi heyət patrul nariyyatlarına bölünərək bütün ictimai yerlərdə, parklarda, bulvarlarda xidmət daha gücləndirilmiş, əməkdaşlara elektron informasiya vasitələri verilərək, yəni şəxslərin şəxsiyyətini, yaş həddini müəyyən edilməsi üçün yerində elektron daşıyıcılar təqdim edilmiş. Bundan sonra xüsusilə 65 yaşdan yuxarı insanlara qadağan olduğu onların ictimaiyyət arasında olmaları, parklarda olması qadağan olduğu onların nəzərlərinə çatdırılmış. Həmçinin qrup şəklində ictimaiyyət arasında olan insanlara tövsiyə edilmişdir ki, qrup halında gəzməsinlər, bir-biri ilə ünsiyyətdə olduqları zaman 2 metr ara məsafəsini saxlasınlar. Həmçinin paytaxtın müxtəlif ərazilərində insanların ara məsafəsini gözləmədən toplaşdıqlarının şahidi olduq. Bütün kütləvi informasiya vasitələri hər gün az qala, hər saat evdə qal prinsipini insanlara izah etsələr də, buna məhəl qoymayanlar kifayət qədərdir. Hətta qış parkında piknik edənlərə də rast gəldik. Xüsusi risk qrupuna aid olan 65 yaşından yuxarı şəxslərə evdən çıxmamaqlarına dair qadağa qoyulsa da, maskasız şəhərdə dolaşanlar kifayət qədərdir. Ərazidə reyd keçirən polis əməkdaşları çətin də olsa həmin insanları evlərinə yola salmağa müvəffəq oldular. Həm uşaqların həyat və sağlamlığını qorumaq üçün, həm öz sağlamlığınızı qorumaq üçün ev şəraitində olmağımız daha məqsədə müvafiqdir. Çünki xəstəlik daha çox ictimai yerlərdə insanlar, gəzən insanları tanımırsınız. Ola bilər onlarda olan xəstəlik uşaqlara düşər, sizə düşər. Maksimum dərəcədə evə getməyiniz xahiş olunur. Tövsiyə edirik ki, ev şəraitində olasınız. Yasamal rayon ərazisində də vəziyyət eynidir. Heç bir qoruyucu vasitə istifadə etmədən saatlarla parklarda, səkilərdə gəzişənlər var. Gücləndirilmiş iş rejimində çalışan polis əməkdaşları axşam saatlarında da reydləri davam etdirdilər. Gün ərzində bir neçə dəfə xidmət vaxtı yaxınlaşmışıq yaşlı insanlara və onlara xəbərdarlıq eləmişik və bir neçəsinə köməklik eləyib onları öz evlərinə, öz ünvanlarına yola salmışıq. Saat neçədən neçə etibarən, yəni saat neçədən buradasınız? Hələ nə qədər davam eləyəcək reydlər? Bizim bu koronavirusla əlaqədar olaraq bizim indiki bu hazırki xidmətimiz daha da çoxdur. İndi gecə vaxtıdır. Biz yenə də bu xəstəliyin qarşısı almaq üçün bizim xidmətimiz daha da uzadılır. Biz necə deyim, öz xidmətimizdəyik. Yəni gücləndirilmiş iş rejimində. Bəli, gücləndirilmiş iş rejimində xidmətimiz davam edir, bəli. Qeyd edək ki, bütün dünya koronavirus pandemiyası ilə mübarizə şəklini sərtləşdirərkən, bizim ölkəmizdə hələ də vəziyyətin ciddiliyinin fərqində olmayanlar var. Unutmayın ki, evdə qalmaqla həm özünüzün, həm də ətrafınızdakıların sağlamlığını qorumuş olursunuz.